Bugünlərdə yük maşını idarə edən bir neçə nəfər sürücü problemləri barədə Kanal 13-ə danışıblar. Onların sözlərinə görə 166 və 188 saylı yük maşınları istisna olmaqla digər yük maşınlarının işləməsinə imkan vermirlər. Sürücülər iddia edirlər ki, Dövlət Yol Patrul Xidməti sözə gedən yük maşınlarının sürücülərinə xüsusi şərait yaradıblar. Onlar isə yük daşımaları üçün 200-300 manat pul verməlidirlər. Verdikləri pul üçün heç bir protokol tərtib olunmur. Sürücülər belə iddia edirlər. Problem odur ki, qardaş, bizə imkan vermirlər işləməyə. Bir köhnə maşınımız var, şəhərə giririk, çıxırıq. Burada çıxan kimi dərnəcür yolunda, nə bilim, Biləcərin içində, Balaxan yolunda aparır, qoyur içəri, 200 manat, 300 manat almamış əl çəkmirlər. Durursan, sənə protokol yazır, akt tətbir edir, aparır içəri qoyunda, böyründən 166 keçir, 388 keçir, deyirsən, deyir onlara, onlar sizə olmaz. Əgər onlarsa, bu qanunsa hamıya qanun olsun. Konkret imkan vermirlər işləməyə. O 166-188-ə nəyə görə icazə verir? Yəni, burada məqsəd nədir? Yəni? Deyirlər, o Ramiz Zeynalova məxsusdur, ona icazə verir, onların buraxılışı var, sizə icazə yoxdur. Ramiz Zeynalov kimdir? Baş polislər, baş... Respublika qayda, Respublikansı qayda. Respublikansı qayda, yəni... Hansısa bir şöbənin rəhbəridir, yəqin ki. Bəli, bəli, ona icazə verirlər. Onun maşınları işləyə bilər, bizə olmaz. Bu buraxılış nə ilə bağlıdır? Yəni, buraxılış, nə buraxılış istəyirlər? Şəhərə buraxılış istəyirik, bizə vermirlər. Deyir, onlara icazə var, sizə yoxdur. Əgər bu rüsumu ödənilib, buraxılışa icazə verirlərsə, bizə də verilsin. Bir nəfərə verilməklə olmur ki, verilirsə hamıya verilsin, verilmirsə heç kimə verilməz. Biz də Salih dediyi kimi həmən Salihin sözünə qoşuluruq və həmən o problemlər də bizim başımızda çərtdir. Biz də həmən problemləri yaşayırıq. Biz də xahiş edirik ki, bəzi insanlardan, bəzi məmurlardan bunu yoluna qoysun. Keçən səfər Nargilənin yanında bizə hamımızı saxlatdırdılar, saldırar içəri. Daha doğrusu gəlib girirdik. NZS-lə, çərəşkeşlə fırlanıb gələcəkdik. Baksir kompaniyaya yük gətirəcəkdik. Metallom. Onu da bizi saldırar içəri, iş tərəfinaya. Nargilənin yanında. Hala nə qədər də dedim, heç kimə açıqlama vermədi. Əgər buraxılış verirsə, hamımıza versinlər. Biz də gedək, borç xərc eləyək, bir dənə buraxılış götürək, biz də balamıza bir keçörək qazanaq. 200-300 manat pul istəyirlər. Bunun nəyə istəyirlər? Hansı puldur? Nədir? Mən də onu bilmirəm. Siz onu ələ verirsiniz, yoxsa banka hesaba mı ötürür? Yox, ələ verilir. Ələ verilir, qayda. Bəli. Şikayətimiz onunla bağlıdır ki, gündüzlər heç bir yola çıxa bilmirik biz. 158-dir, 166-dir. Bunlar çıxa bilir, biz çıxa bilmirik. Çünki vaqifəsə də bu, maşınlardır. Bizim maşınlarımız adamı yoxdur, çıxamırıq. Ümumi yaranmış problem odur ki, qardaş, yəni yük maşını olmaz şəhərə, özlərin çişdir. O gün mənim maşımı saxladı var, gətirə qoydular işrafmaya 200 manat. 200 manatı, yəni belə deyək də, 200 manatı sizə cərimə formasında, yəni protokol şəklində verirlər, yoxsa ələ verirsiniz? Mən ona dəfələrlə dedim ki, əgər iznaka girmişəmsə, qadan olmuş iznaka, protokolumu yazıb, aparım dövlət bankına ödəyib. Dedilər, tas 200 manat. 400-400-1-də hər maşının özünün qiyməti var. 401 tutdu mənim maşımı. Dedilər, 200 manat. 401-in tası 200 manat. Bəs bu səbəb nədir ki, sizi bu yola bıraxmadınız? Odur ki, yəni özlərinin 186-156-lar var. Sıxışır bizi çıxartmaq. Bizi saxladır, apar qoyur iştirafmaya, 156 gəl bölümümüzdən keçir, yüklü, gedir. Kilənsə vurur ki, filan yerə deyirsən, yox, gündüz yedənmirəm. Gecə də yedəndə qayıs yolda saxlı polis saxladır ki, oruğa geçsin. Göstərişlər, gecə işlən, gecə daha işlər. Bax, istər kampaniyadır, görün, gecə işləyir bu. 156-dır, 166-dır, gedin, baxın, şəhərin harasını deyirsiniz, işləyirlər. Bir dəqiqə yığın telefonla qaynar xətlər var. Yığın 156-nı, zəng vurun ki, mənim şəhərin filan yerə yüküm var. Düzü gedirəm. Bu şeydən, Baksil kompanidən qara şəhərə yük var idi. Harcı 20 ton armatur idi. Bəli. O neçə gətirəcək ki? 150 manat olacaq yol haqqımız. Girə bilərik də, indi problem yaranmaz. Necə? Yük çatmalı da təcili olar. Göndərə bilərsiniz maşına? Demi yoxdur, narat olmayın, göndərə bilərəm. Göndərin. Qardaş, bu bitişə çörəkdənə gəlmişik burada işləyirik, onu da qoymurlar bizim işləməyimiz. Deyir, gecənin bir yarısı çıxın, o da iş yoxdur, günüzdə zorla iş tapırıq. Üç gün bundan qabaq tutub, o maşını qoyublar içəriyə, 100 manat pul alıblar, mənə bıraxıblar. Bu da 506. Dövlət yol polisi? Bəli, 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 saxlayır, 100 manat, 200 manat. Libboy adamdan alır da, 166 işləyir, bütün oğurluq, reis, turba, hamısının işini onlar qatılır. Qeyd edək ki, qarşı tərəfin fikirlərini də işıqlandırmağa hazırıq.